Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan mədəniyyətinə ağır itki üz verib. Axşam az xəbər verir ki, Mədəniyyət Nazirliyinin yaydığı məlumata görə tanınmış qarbon ifaçısı, xalq artisti, şöhrət ordenli Avtandil İsrafilov dünyasını dəyişib. Qeyd edək ki, Avtandil İsrafilov 1941-ci il yanvarın 24-də Bakıda anadan olub. O, dinləyicilərini qəlbində silinməz izlər buraxmış Zemfira, Kəmalə, Nazilə, Aynurə, Ralə, Baskallı kimi yüzə qədər musiqi havasının müəllifidir. Avtandil İsrafilov Azərbaycan İfaçılıq Məktəbinin inkişafındakı müstəsna xidmətlərinə görə 1998-ci ildə Xalq Artisti Fəxri adına 2016-cı ildə Şöhrət Ordeninə layiq görülüb. O, 2003-cü ildən Azərbaycan Prezidentinin fərdi təqaüdçüsü idi. Allah rəhmət eləsin.